Selam dostlar. Biz ha. Ben de gördüm gördüm. Qaçışdır bura dostlar. Qaçışın tam çıxacağıdır. Artıq üzü xınalıq istiqamətinə gedən yoldur, qırız dəhnə istiqamətinə. Sadəcə o yolun qırağında belə bir yer gördük. Dedik ki, bunu bir göstərək, çəkək özümüz üçün. Baxın nə gözəl mənzərədir. İnsan amma hər yeri zəbt edib. Burada təbii ki bir salamat yer, bir təbiət qalmayıb. Bundan baxım axır yenə də imkan yer tapıb çəkdik. Baxın dağlara baxın. Gözəlliyə baxın. Bu arada kanalımıza abunə olmağı sizdən xahiş edirik. Biz Qubanın Qaçış kəndindəyik. 25 may 2023-cü il. Yox, 24-ü üzr istəyirəm. 24 may 2023-cü il. Bu da bizim Erxan qardaşımızdır. Havası da bir başqa aləmdir. Hə dostlar, bu arada onu da deyim ki, bu yerlərə, belə yerlərə həftənin 6-cı və bazar günü gəlməyəsiniz. Təbii ki, Bakıdan gələn turistlərin əlindən iynə atsan yerə düşməz. Bu günlərdə gəlirsən, çox seyrəklik, baxmayaraq ki, hava gözəl idi, isti idi, seyrəklik, insan yox, turist yox, sakitçilik gözəl. Təbiətə baxın, təbiətə baxın. Quşların səsinə baxın. Belə, yolumuza davam edirik. Hə dostlar, bax bura indi hal-hazırda biz Qımıl qazmadayıq. Qaçışdan sonra gələn kənddir, Qımıl qazma. Yolun qırağında belə bir təpə çıxdıq. Bax bura təpədir. Bura gördüyümüz ərazi bura təpədir. Bunun arxası yoldur. Orada da indi birazdan göstərərəm. Bax o istiqamətdə orada kvadratçıqıllar sürürlər, at sürürlər filan, o birisi, bu birisi. Çox belə gözəl mənzərəli, qəşəng əla yerdir. Baxın. Superdir. Baxın. Ağacların səsi elə bir ki, şalalə axırı yaxında hardasa. Bu ağacın səsidir. Hə, mən də elə bilirəm ki, burdan su harda tikdi, harda su belə su hardan çıxır. Bu qədər su ki, şırhaşır eləyir. Baxın. Mənzərəyə baxın dostlar. Bir daha deyirəm, 24 may 23-cü il. Qımıl qazma həftənin 3-cü günüdür də bu günlər, hə. Heç bir turist falan, heç kəs yoxdur. Heç kəs yoxdur. Sakitçilik. Yaşa Nixaçu. Kəndə baxın. Əraziyə baxın. Böyük bir yamacdır. Görünür ki, burada da kvadrat çıxılları, atı zadı burada da sürürlər. Amma çox gözəl vaxtı. Bura subu həftənin 6 bazar günü gəlməyəsən də. Yəni 6 bazar günü seyrəkli vaxt istəyirsənsə, sakitçilik istəyirsənsə, bax elə bu günlərdə gəl. İstirahət ver, elə get. Heç kəs, bir Allahın qulu olan turist yoxdur. Belə bir mənzərə. Bir daha təkrarlayıram, Qubanın Qımıl qazma kəndidir. Yəqin burada da restoran falan, o birisi, bu birisi ara sıra otel motel rastımıza çıxır, amma təbiət öz yerində. Baxın mənzərəyə baxın dostlar. Bilməm indi burada düşəcək, düşməyəcək. Bax. Orada dağda hələ də qar var. Təsəvvürlüyün ondan da hündür dağlar var burada. Təbii ki, oralarda daha çoxdur qar. Mənzərəyə baxın dostlar. Əla, gözəl. Bu yol, xatırladım ki, Xınalığa gedən yoldur. Qayaların arası ilə, dağların arası ilə Xınalığa gedilən yoldur. Belə. Oğlu, bir də mənə çəkərsən. Boş üstə. Dostlar, həmin təpənin... Baxın. Hə, bu yaxlıqdan oralardaydıq.
Təpəyə baxın. Belə, görünür burada at sürürlər, kvadratikl sürürlər, vaxtaşır zaman zaman boş yerdir. Yaxşı-yaxşı qəşən-qəşən sürürlər. Kvadratikllardakı yolun əks tərəfində dayanıblar. Həftənin 3-cü günü olduğundan turist yox, filan yox, at dayanıb orada. Olanda da turist çox nadir haldadır, təsadüfdəndir. Belə. İnsan övladı da hər yeri cəbd eləyə-eləyə gedir. Təbiətin içində girmişik tam olaraq. Baxın. Aynan böylə. Hə, aynan Bakının Xəzər dənizinin sahillərində olduğu kimi. Zəbd eləyiblər. Zəbd eləmişik. Eləyiblər, bəli. İmkanlı daydaylar. Zəbd eləyiblər. Sanki mənzərəli yerlər ancaq bunlara məxsus. Nə isə, düzünü Allah bilir. Belə dostlar.